Sen kimsen benim hakkımı yeyirse, hangi esası hak yeyirse, sana kim icazə verib fəhlənin haqqı yemeye? Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin qatar bələdçiləri əmək hüquqlarının pozulması ilə bağlı Prezident Administrasiyasının qarşısına toplaşıb. Göndərdiyim ərzəni deyirsin, aparvatıyla məhləsə də onun üstünə ələsə də o ərzəyə baxmır. Təzdən deyir ki, gəl, 8 gündə, 10 gündə biz növbə gözləyirik ki, qəbula düşürük. İndi deyir ki, yox, Əziz xanım sizi qəbul edəcək. İstəyirsiniz, qəbul ediyor. Bizim bir daha başqa yolumuz qalmır. Gedib Ulu Öndərin qəbrinin üstündə oturmaqdan başqa. Bələdçilərin dediyi bir olsa da şikayətləri bir deyil. Bizim o iş yerində hansı ki bizim saatlarımızın ən aşağı tariflə götürülməsi, ezamiyyət pullarımızın hesablanması, 13-cü aylıqlarımızı hesablanıb qaytarılıb verilməsi, bu 2013-dən də bunu deməli 2011-dən 2013-ə kimi də bunu güya hesablayırlar, cəmaatın başına aldadılar, birinə 80 manat, birinə 60 manat, birinə 40 manat belə pullar, öz pullarımızı kəsib öz cebimizdən kəsib öz cebimizə verirlər. Yəni necə çıxır? Qarabağ qazisi kimi ot töküb üstümüzdə, benzin töküb özümüzə otdur ya. Ümidli olduqları Prezident Administrasiyasından müsbət cavab ala bilməyən bələdçilər Həmkarlar İttifaqını üz tutub. Tətil məsələsi deyəndə 28-i biz qoyub otururuq Ulu Öndərin qəbrinin üstündə. Bu fakt olaraq hamıya məlumdur. Da bizim heç kəs gedək oturaq deyə Allah sənə rəhmət eləsin. Ay el ağsaqqalı, sən bunlar üçün, bu hegemonlar üçün qoydun götdün bizi. Diğərlərdən bizə ümid yoxdur da, ancaq şeylər ölülərdən istəyək. Ancaq bizim yolumuz ona qalır. Ancaq Ulu Öndərdən biz kömək istəyək. Başqa bunların heç birindən kömək istəməyə haqqımız çatmır. Gör nə yerə gəlib çıxıb ki, indi düşürük Səttar Mehvaliyevin qəbuluna, görün orada bizə nə cavab verəcəklər. Bələdçilər reyslər üzrə yeni qatarlara buraxılmadıqlarını, qadın və kişi işçilər arasında ayrı seçkilik və maaşların az olmasını bildirirlər. Şikayətçilər bundan əvvəl də Həmkarlar İttifaqına müraciət etmişdi. Bizim qazandığımız pullar da bunun Həmkarlar İttifaqına bizim qazandığımız o pullardan kəs verirlər. Bu da anlamında özüm əlilə və bu da anlamında Həmkarlar İttifaqına ödəmişəm və buna qardaş 15 manat bir ayma. 15 manat mən Həmkarlar İttifaqına pul ödürəm. Mən sana bu pulu ödürəm ki, sən mənim hüquqlarımı müdafiə elə. Gəlmişəm sana ərzəni vermişəm, bir ay bundan qabaq mənim ərzəmə cavab versə qardaş. Bir saatlıq gözləyişdən sonra Həmkarlar İttifaqının sədri Səttar Mehvaliyev narazı bələdçiləri qəbul edib. Görüşə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən nümayəndələr də dəvət olunub. İndi bir deyin, qulaq asınlar bir də sizə. Kimdir bir nəfər rahat söhbət eləsin ki, nə istəyirsiniz? Bələdçilər şikayətlərini bir daha dilə gətiriblər. Mənim hər günüm üçün 10 manat pul ödənilməlidir. Hər günüm üçün. Bunlar 2013-cü ildə Rəhman müəllimin yanına gedirəm, deyirəm ki, Rəhman müəllim, mənim hər saatıma neçə manat ödəyirsiniz? Dedi, 1 manat 75 qəpik. Məhkəmədə məhkəmə hesablayır, mənim bu əmək müqaviləsinin haqq hesabını hesablayır. Deyir, ay qardaş, burada ətdir, pişik hanı, pişikdə ət hanı. Burada bunun əmək müqaviləsində göstərir ki, 55 qəpiyə düşür, 1 manat 20 qəpik hanı. Hər saatımda mənim 1 manat 20 qəpimi kəsiblər. Faktiki olaraq idarə etmək yoxdur. Şikayətçilərin kişi bələdçilərin ixtisarı ilə bağlı sualına nümayəndələrin cavabı belə olub. 1450 nəfər kişi işçidən bugün 250 nəfər kişi işçi qalır. Halbuki dünənki maaşımda 9 manat 60 köpük həmkarlar məndən pul tutur. Niyə işləmir? Cavab verir. Buyur. Əmək məcəlləsinin tələbləri var. İşə götürən bu əmək haqqını qoyursa, xoşun gəlir işlə, xoşun gəlir işləmə. İndi də ümumi qaydadır. Əgər bu əmək haqqı tək sizə aid deyil bu söhbət. Siz bilirsiniz Dəmir Yolunda əmək haqqı aldı. Niyə? Gürcüstanda bu koridorla daşınan yük ilə, ondan işləyən sayı 12 mindir. Amma bu gün Dəmir Yolunda 26 min adam işləyir. 26 min adamın çörəyini kəsmək olmaz. 26 min adam axsaqqırıca verməndir, mən söz verilir mənə. Siz danışanda heç kim kəsmir. Kişi bələdçilər dəmir yollarında qadın işçilərə daha çox üstünlük verildiyini, onların maaşlarının daha artıq olduğunu bildirib. Qarşı tərəfdən cavabın da yer aldığı diyaloq mübahisəyə səbəb olub. Bahar Muradov spiker işləyir, Mehriban xanım Heydər Əliyev fondunun prezidentidir. Bütün rayonlarda icra başçısının birinci mavini qadındır. Bizim 3 dənə poizimiz var, köhnə vaqon, biz qadın kişi bərabərçiliyi Ulu Öndər bizi için qoyur. Hansı bərabərçilik? Niyə qadınla biz işləyə bilmirik? Qadınla niyə biz işləyə bilmirik? Niyə işləyə 34 ildir Moskvaya mən işləyirəm. Mən bəgənildim, bütün Bakı bəgəndi, bugün bəgənmir bizi. İndi mən qadınla işləyə bilmərəm. Bugün 34 ildir sən işləmişsən, imkan ver 34 ildir. O işləsin də, yerli qatarada niyə qoymuşsunuz biz işləməyə qadınlarla, təzə vaqon. Kimin özü istəyib, çıxıb gedib,
kimi rəhmətə gedib, kimi işində buraxdığı səhvə görə işdən çıxartmışıq. Yəni heylə bələdçilər də az deyil. Yəni bugünkü gündə özünüz də bilirsiniz ki, son bir neçə ildir vaqon bələdçisi, kişi vaqon bələdçisi işə qəbul olunmur. Son 4-5 ildən çoxdur, bəlkə də çox. Olar ki, kişi ona görə ki, qəbul olunmur ki, yəni belə deyək ki, bugün bizim digər qatarlarımızda, yəni qadın bələdçilərinin işə cəlb olunandan sonra belə də əldə olunan rezultat onu göstərir ki, kişi bələdçisinin işləməsindən qadın bələdçisinin işləməyi daha çox faydalıdır. Yəni, uzun mübahisə qarışıq müzakirələrdən sonra bələdçilərin pənah gətirdiyi Səttar Mehbaliyev son sözünü deyib. Sizin o qaldırdığınız bəxt dedi, o qərarlar qəbul edib, sərəncamlı o pulların hamısı sizə çatacaq. Mütləq. İkinci, mən bir daha deyirəm ki, əgər yol rəisindən görüşmək istəyirsə, mən deyim. Problem yoxdur. Gedin bir daha da üzbəsöz oturun. Oturun, baxın. Son söz bələdçilərin ürəyincə olmasa gərək. Görüşdən gəldikləri kimi narazı qayıdıblar. Yəni yenə də eyni mahnını oxuyurlar. Eyni sözləri deyirlər. Bunlar cinayəti öz boyundan almaq istəmirlər. Sadəcə olaraq görürsünüz ki, xırda istəyirlər ki, cinayətin altından çıxsınlar. Özünüz də şahidi oldunuz ki, buranın çıxışlarda özünüz də şahidi oldunuz ki, rəhbər işçisi olarlar, üzümüzə durub deyirlər ki, bu pulları vermişik. Yox, əgər veriblərsə, qoy bizi versinlər məhkəməyə, biz yalan danışırıq. Amma hal-hazırda biz məhkəməyə veririk ki, bizim pullarımızı ödəsinlər. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin bələdçiləri aylardır əmək hüquqlarının bərpası üçün dövlət qurumlarına müraciət edirlər. Qeyd edək ki, bu ilin yanvar ayında narazı qatar bələdçiləri aclıq aksiyası keçirmişdi.